Assalamu alaikum, mənim ismim İslam Bey. Mən data oxu mərkəzində 4 aydan bəri front-end kursunda oxuyurum mən. Data oxu mərkəzində tələsimlə məqsəd başqa oxu mərkəzlərə Qaraqanda zamanəvi Iraq. Mən oxucuma gələ dəm olsa, mən oxucum ismi Daşad Abdullayev. Daşad Abdullayev ustazım mənə yaxdı. Zoruriyyətədir, dərslər üç zarayları dəm zor. Mən 4 ay davamında front-end kursunda HTML, CSS, Bootstrap, JavaScript inançlarını öyrəndim. Gələcəkdəki məqsədlərim atanamda xəcə yürəş, oxuşa giriş, Westminster oxuşana. Front-end kursuna bitirənimdən ki, Python kursuna qatılacaqman. O bizdən saytımızda görünür qısma. Bir də bizə iMac, iPad, iPhone bölümündən ötürük buladır. Bunlarla basa qazır işləmidir. Bunlarla backendçilərin vəzifəsi bular. Bizdə bir də nəşrlik haqqında malumatlarını alsaq buladır. Və bu saytımızda bizdə özümüzə gerək boxuna yasab durub kodlarını köçürüb olsaq buladır. Özümüzə gerək şəkildə yasayımız və kodlarını kapravac etib olarmız. Bu mənim Norsak haqqındaki yasaqın kodlarım. Bir də HTML, CSS kodlarından faydalanıb yazqanmaq.